Dünya Azərbaycanlılarının Həmrəyliyi Günü və Yeni İl Bayramı ilə əlaqədar 2019-cu il dekabrın 31-dən 2020-ci il yanvarın 6-na dək Daxili İşlər Orqanlarının şəxsi heyəti gücləndirilmiş iş rejimində işləyəcək. Bununla bağlı Daxili İşlər Naziri General Polkovnik Vilayət Eyvazov müvafiq əmr imzalayıb. Əmrə əsasən 31 dekabr Dünya Azərbaycanlılarının Həmrəyliyi Günü və Yeni İl Bayramı ilə əlaqədar Respublikanın Daxili İşlər Nazirliyinin bütün orqan və hissələrinin şəxsi heyəti, ictimai asayiş və ictimai təhlükəsizliyin daha nümunəvi və etibarı təmin olunması məqsədi ilə bayram ərəfəsində və bayram günlərində öz xidməti fəaliyyətlərini gücləndirilmiş rejimdə həyata keçirəcəklər. Kütləvi tədbirlərin və bayram şənliklərinin təşkil olunduğu məkanlarda, o cümlədən əhalinin sıx toplaşdığı yerlərdə polis naryadlarının sayı artırılacaq. Respublika ərazisində ictimai qaydanın, o cümlədən avtomobil yollarında, piyadaların və nəqliyyat vasitələrinin hərəkət təhlükəsizliyinin təmin olunması məqsədi ilə bütün qüvvə və imkanlar səfərbər olunacaq. Bayram ərəfəsində və bayram günlərində mühüm həyat əhəmiyyətli obyektlərin, o cümlədən xarici ölkələrin respublikamızdakı diplomatik nümayəndəliklərinin mühafizəsi xüsusi nəzarətdə saxlanılacaqdır.